Bakıda və Abşeron yarımadasında yaxın günlər ərzində hava şəraiti əsasən yağmursuz keçəcək. Mülayim şimal, qərb və cənub küləkləri əsəcək və havanın temperaturu günorta saatlarında 26-31 dərəcə isti olacaq. Bölgələrdə isə qeyd edim ki, qeyri-sabit hava şəraiti may ayının sonuna dək, eyni zamanda iyun ayının əvvəllərində də qeyri-sabit hava şəraiti müşahidə olunacaq. Əsasən dağlıq və dağətəri rayonlarda yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şimal-qərb küləyi əsəcək, ara bir güclənəcək. Və havanın temperaturu Aran rayonlarında gündüz 30-35 dərəcə, dağlarda isə 13-18 dərəcə isti gözlənilir. Və gözlənilən leysan xarakterli yağışlarla əlaqədar çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.